Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi tərəfindən ölkədə qida təhlükəsizliyinə risk əsaslı yanaşmanın tətbiqi ilə mövcud problemlərin, o cümlədən də baş verən zəhərlənmə halları və daxil olan istehlakçı şikayətlərinə dair məlumat bazasının təhlili nəticəsində bir sıra qida təhlükəsizliyi problemlərinin müəyyənləşdirilərək müvafiq addımların atılması məqsədi ilə hazırlanan multi-monitoring planının icrası davam etdirilir. Bununla əlaqədar ölkə ərazisində fəaliyyət göstərən ticarət şəbəkələrindən kalbasa və sasiska məhsullarından nümunələr götürülərək müayinə üçün Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyalarına təqdim olunub. Belə ki, cari dövr ərzində 57-si kalbasa, 32-si sasiska olmaqla ümumilikdə 89 adda məhsuldan nümunə götürülüb. Nümunələrin sınaq nəticəsinə əsasən 80 məhsuldan götürülən nümunə normativ sənədlərin tələblərinə cavab verib, 6 istehsalçıya məhsus 9 məhsulda uyğunsuzluqlar müəyyən edilib, bunlardan 4 məhsulda uyğunsuzluq təhlükəsizlik göstəriciləri ilə, 5-də isə etiket məlumatları ilə bağlıdır. Nəzarət tədbirləri zamanı həmçinin halal adı ilə satışa çıxarılan kalbasa və sasiska məhsullarının analiz nəticəsində həmin məhsulların tərkibində donuz əti aşkarlanmayıb. Agentlik tərəfindən məhsullarının təhlükəsizlik göstəriciləri ilə bağlı uyğunsuzluq aşkarlanan istehsalçı müəssisələrdə qanunvericilə uyğun yoxlamalar həyata keçirilir. Həmin məhsulların satış şəbəkələrindən geri çağırılması, məhdudiyyətlərin tətbiqi, inzibati məsuliyyət və digər tədbirlər görülür. Yoxlamaların nəticələri barədə ictimaiyyətə ətraflı məlumatlar təqdim ediləcək. Bununla yanaşı Qida Təhlükəsizliyi Agentliyi istehlakçılara müraciət edir ki, satış şəbəkələrində təhlükəsizlik göstəricilərində uyğunsuzluq aşkarlanan kalbasa sasiska məhsulu partiyalarını istehlak etməsinlər və bazarlarda aşkarlandığı halda dərhal agentliyin 1003 çağrı mərkəzinə məlumat versinlər.